Hörmət vətəndaşlar, bir yenki leksiyamızı başlayırız. Leksiya da sizə hazır oldu. Washington'dan sözləyimiz. Hazırlıq vəziyyətini etqanda Rusiyada saylanmışın cəyini 18-ci gün davamlaşdım. Dəxə rəsmi ilan qılmışım hazır. Prezident Vladimir Putin yana bir qatım Rusiya Federasiyasiyə prezident bab saylandı. And ikinci dəniz tərəfdən, məsələn, Tayvan boğazı tərəfdən etqanda hazır Tayvanın eyni vaxt sabıq prezidenti Li Donghui Amerikanı ziyaret kılıç aldı durdu. Onun bron Tayvan Kaohsiung şəhərinin şəhər başlığı Çinci xanım o 7-ci günüdən başlayıp New York'ta ziyaretdə bulub atıdı Tayvanınki. Hazır xalqara vəziyyət deyəndə mənim işki məsələ, halqalıq məsələ. Şu münasibətlə bir gün vətəndaşlığa biz leksiya sözləyimiz. Bugünkü sözləyidik al leksiyamızdan mavzusu, birinci mavzusu bunda. Ravaqını kaplab boran, kəldi yamğor şəbsi. Ya ki, qar yamğor yağar çağda, çıxar boran görkürəb. Ciddilik, pat paraqçılık. Ya ki, uruş, başlanış aldılar. O Tayvan səyli səyahat qanunu Amerika cüngü münasibətində zor özgürəş kəltirib çıxırılır. Mavzulu xəbər 3-cü ayının 17-ci günü Amerika Avazdan Xitay Dil Proqramı ilan qılın. Xəbər mündaq başlandı. Başlı gibi Şənyi ilə Fungmallu deyən Xitayca turaqlıq ibarını işlətkən ikən şu cümledeki bu turaqlıq ibarı Uyğur dilinde 3 xil tərcümə qılınğan ikən mən 3 xil tərcümənin hamısını işlətdim. Maqalını və xəbər bundaq başlandı. Hörmətli vətəndaşlarım. Amerika Birləşmiş Ştatları Tayvan səyli səyahət qanun layihəsi. Amerikada prezident Trump imza qoyğandan kən rəsmi qanunğa aylınıb küçlük inkas qozğudu. Bəlkə bu qanun həm də 1979-cu ili Tayvan münasibətləri qanunu tüzülüb, yolu qoyulğandan beri ki, Cüngu-Amerika münasibətinin əsaslarını tikləş və bu münasibətlə vəziyyətini qəliblaşdırış cəhətdə tarixi xarakterlik bir vəqədir. Cüngunun əlaqədar mətbuat yer şəhəri vaxt gezidi obzor ilan qılıb mündaq görsətdi. Amerika cüngu münasibətdəki unutsuzluq və təvrəş yetib gəlidi. Muşun münasibət bilən Amerika cüngu münasibətdəki unutsuzluq və təvrəş yetib gəlidi. Cüngu Pəllə Akademiyası Amerika Tətqiqat İnstitutunun əzası Yuan Jing bu gizdin ziyarını qubul qılğanda mündaq görsətdi. Tayvan səyli səyahat qanunu Amerika cüngu münasibətinin siyasi əsaslarını asta-asta qolab tögütüdür. Bu qanun 1979-cu ili tüzülgən Tayvan münasibətləri qanunudun biri ki, qanun tüzüşünün ən əğir dərcədə yuxarı götürülüşüdür. Bu qanunun tüzülüşü Amerikanın Tayvan məsələsi bu üçə ən zor, yəni bir qatımlıq hərəkətidir. Amerika cüngu otursuzluğu soğudu uğruşuğa səliş doğanda, soğudu uğruşu yuxarı dərcilik hesablanmaydı. Bu gizət, yəni Şiamın Universiteti Tətqiqat İnstitutunun başlığı Liu Guoxin'nin sözlərdən nəql kəltürüb mında görsətdi. Bu vəqə, ya ki bu qanun layihəyə imza qoyuş, 1979-cu il tüzülgən və yolu qoyulğan Tayvan münasibətləri qanunundan kiyin Amerika cüngu otdurısı da Tayvan məsələsi bağlıq ən zar özgürüş elib gilidiğən qanundur. Bu qanun Amerika ilə Tayvan hər dərcilik əməldarlarının öz ara ziyarət qilişiqa ilham birdir və Tayvan əməldarlarının hörmətlənən əsasda Amerikanı ziyarət qilishiga yol qoydu.
Amerika Qoşma Ştatlarının sabıq dövlət şlakatı və sabıq prezident George W. Bush dövründə ikinci dərcilik əməldar Armitage qanunqı imza qoyulub Kuçke iyi bolğan şundaq bir pəyddə. Yəni, başqa nopuzluq ərbabla olan birləşib, imzalıq dokulat təyyarlıb, Amerika Qoşma Ştatlarının prezident Trump bilən Tayvan'dan prezidenti Tsai Ing-wen'dan fırsat hazırlap körüşüne tətik qıldı. Biz bu maqalı ötken gilliksiyimizde ayrım sözüldük o, yaşı toğırdı gitip adıdan. Dokulatı mındak körüstüldü. Amerika'nın en yukarı dərcilik xalq saylımıdan ötken əməldarları müddət bölgeləb Tayvan'dan en yukarı dərcilik xalq saylımıdan ötken rəhbəri bilen körüşüb, Alaqı münasibətlərdə bulab duruşu kirək. Amerika Qoşma Ştatlarının hükümet kabinet işçilik hər dərcilik əməldarla müddət bəlgiləb Tayvanı ziyarət qılıb, münasib kilidigan Tayvan əməldarları öz ara ziyarət qılışını yolğa qoyuş kirək. Amerika'da dokulatı təklif verib cümlədən dövlət məhkəmisinin yardımcı dövlət işləkatı və Dövlət Müdafiə Ministerliğinin yardımcı ministeri dərcilik əməldarlarının yəqin bir vaxt içində qeyri-hükümət əməldarları salahiyyətində Tayvanə ziyarət qılısı buludu. İki tərəf əməldarlarının belgilənən müddət içində hər qaysı dövlətlərini ziyarət qılışıdan başqa Tayvanə hərbi qural-yaraq seçib verişini daimlaşdırış kerak. Bunundan başqa Amerika armiyası, Tayvan armiyası ilə birləşmə hərbi manver ötküzüb duruşu lazım. Tayvan da bu qanunun imzalanışı mündaq hesablandı. 40 yıldan bir Amerika yeni bir qatım Tayvan doğrusu da qanun tüzüb yolğa qoydu. Bu qanunun mühimliği Tayvan münasibətləri qanunu bilən mörünü mörü getirib, billi put tirib duralaydı. Tayvan'ın prezidenti Tsai Ing-wen TV-terde pikir kaldırıp, Amerika Qoşma Ştatlarının prezidenti Trump'a alaylı rahmet etti. Amerika ile de hem ilgirligen aldı hem karlılışını ümit kalıdı kalıdı bildirdi. Tayvan Taşkı İşlam Ministerliği ahbarat haberi de mündak görsetti. Samimiye karşılığımız ve rahmet eğitimiz. Hem de bunun için iki yıllı Amerika Qoşma Ştatları memuriyet organları bilen yakından hemkarlaşıp Amerika Tayvan münasibetini tehama küçeğitildiğini bildirdi.